Azərbaycan ordusunun avqustun 5-də Laçın rayonunda üzərinə qaya parçası düşməsi nəticəsində həlak olan müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu Əliyev Tahir Çingizoğlu ilə bugün vida mərasimi keçirilir. Şəhidimizlə vida mərasimi Ağstafa rayon Xətai kəndində yaşayan ailəsinin evində keçirilir. Mərasimdə şəhidin ailə üzvləri ilə yanaşı, ictimaiyyət nümayəndələri də iştirak edirlər. Vida mərasimi başa çatdıqdan sonra şəhidimizin cənazəsi Yeni Gün kənd qəbristanlığında olan Şəhidlər xiyabanında torpağa tapşırılacaq. Allah rəhmət eləsin.